Hörümçək turları. Mövzu möhkəmlik olduqda, hörümçək torundan bəhs etməmək mümkün deyil. Hörümçək toru eyni qalınlıqdakı bir poladdan daha elastik və daha möhkəmdir. Hətta elm adamları yaxın zamanda tapılan Kerostris cinsinə aid bir hörümçək ipinin bugünə qədər bir canlı tərəfindən ifraz olunan ən möhkəm maddə olduğunu ifadə etmişlər. Güllə keçirməyən gödəkçələrin istehsal edildiyi Kevlar adlı maddədən 10 qat, poladdan 25 qat daha möhkəmdir. Əlbəttə ki, digər metallarla müqayisədə də daha möhkəmdir. Lakin biz burada hörümçək torlarının fərqli bir xüsusiyyətindən bəhs etmək istəyirik. Görəsən, niyə digər həşəratlar hörümçək torlarını görə bilmirlər və tora təmas etdikləri vaxt yapışıb qalırlar? Oxford Universitetinin tədqiqatçıları bu istiqamətdə araşdırmalar aparmış və əldə edilən məlumatlara görə hörümçək torunun bəzi hissələrində yapışqan spiral əlaqələr aşkar edilmişdir. Bu hissələr həm elastiklik, həm də ovun yapışması baxımından funksionaldır. Lakin əsas təcrüblü məqam bir neçə millimetrlik bu sahələrin dünyanın maqnit sahəsini dəyişdirə bilməsidir. Həmin hissələrdən maqnit sahəsinin dəyişməsi ilə elektrostatik yük meydana gəlir və bu da bığcıqlı həşəratlar tərəfindən siqnal kimi qəbul edilir. Əslində həşəratlar toru hiss edə bilər. Lakin yaxınlaşdıqları zaman toru əmələ gətirən ipin bir anda özlərinə tərəf gələrək yapışmasına mani ola bilməzlər. Yəni, tor yaxınlaşan həşəratlara bir maqnit kimi sürətlə yapışar. Bunun səbəbi də hörümçək torunun möcüzəvi quruluşudur. Allah hörümçəyin DNT-sində tor qurmaq üçün lazımlı zülalların məlumatını hərif-hərif yaratmışdır. Bu zülalların olduqca kompleks şəkildə istifadə edilməsi ilə qurulan torun ən maraqlı xüsusiyyəti isə ətrafındakı maqnit sahəsini dəyişdirə bilməsi və toru əmələ gətirən mikrofibrillərin elektrostatik yük meydana gətirə bilməsidir. Əslində, hörümçək toru mənfi yüklü və ya neytral olur. Həşəratların bədənləri isə əsasən müsbət yüklü olur. Nəticədə yaxından uçan bir həşəratın bədəni mənfi yüklü tora maqnit kimi yapışır. Müsbət yüklü ölü bir arı hələ hörümçək toruna düşmədən toru özünə doğru çəkir. Mövzunu detalları ilə araşdırdığımız vaxt əsl möcüzəyə şahid oluruq. Hörümçək toru tək bir ipdən meydana gəlməz. İç isə spiral şəkildə bir çox ipdən hazırlanmışdır. Torun quruluşunda az əvvəl söylədiyimiz kimi xüsusi zülallar, ipək və yapışqan spiral hissələr vardır. Tərkibində zülallar olduğu üçün insanlar tərəfindən təqlid edilə bilməmişdir. Bütün maddələr bir yerə toplandıqda elektrik yükünün mənfi ola bilməsini hesablamaq bir həşərat baxımından tək sözlə möhtəşəmdir. Digər tərəfdən ağca qanat, arı kimi uçan həşəratlar havada qanat çırptıqları vaxt bir neçə 100 volt elektrik yükü meydana gətirə bilərlər. Çünki qanat çırpmaları hava molekulları ilə sürtünmələrinə səbəb olur və həşərat müsbət elektrik yüklü hala gəlir. Məhz hörümçək torunun mənfi olmasının əhəmiyyəti burada ortaya çıxır və həşəratın tora yaxınlaşması halında hələ təmas etmədən tor canlıya yapışır. Əslində, tordakı spirallar dünyanın maqnit sahəsində dəyişikliklər edərək torun yükünü dəyişdirə bilərlər və hər müsbət və ya mənfi yüklü cismi özünə çəkə bilmə xüsusiyyətini qazandırarlar. Buna görə bəzən müxtəlif çiçək tozlarının və bitki yarpaqlarının da tora yapışdıqlarını görürük. Kiçik bir hörümçəyin bizim yeni kəşf etdiyimiz bu mikroelektrik məlumatlarına sahib olması mümkün deyil. Hər bir atom müsbət və ya mənfi olmaqla elektrik yükünə sahibdir. Toru meydana gətirən atomların birləşərkən ümumi yükün mənfi olmasını hesablaya bilmək, yəni bu məlumata sahib ola bilmək, hörümçəyin sahib olacağı bir xüsusiyyət deyil. Üstəlik, bir hörümçəyin havada uçan həşəratların qanatları ilə hava molekullarının sürtünməsi nəticəsində müsbət yüklü olacaqlarını bilməsi mümkün deyil. Torun yükünü ona görə nizamlaya bilməsi isə qətiyyən mümkün deyil. Bir düşünün, əgər hörümçəyin toru həşəratlar kimi müsbət yüklü olsaydı, onda uçaraq gələn həşəratları itəliyərək onların tora yapışmasına mani olardı. Yəni, tam əksinə bir vəziyyət yaranardı. Bu sistemdəki bütün detallar bizi yalnız Allaha aparır. Yalnız bir hissəsi belə möcüzələrlə dolu olan hörümçək torunda Allah çoxlu detal və sənət yaratmışdır.
müxtəlif zülallardan ibarət olan torun dövrümüzdə təqlid edilə bilməməsi bizlərə həm zülalların, həm də məlumatın təbiətdə özbaşına var ola bilməyəcəyini, ancaq Allahın diləməsi və yaratması ilə var ola biləcəyini göstərir.